İşğaldan azad edilən ərazilərdə məscidlərin bərpa olunması istiqamətində işlərə başlanılıb. Bunu dini qurumlarla iş üzrə Dövlət Komitəsinin sədri Mübariz Qurbanlı jurnalistlərə açıqlamasında deyib. Bildirib ki, işğalçı ermənilər həmin ərazilərdə bütün dini abidələri məhv ediblər. 67 məsciddən cəmi bir məscid qalıb ki, onu da erməniləşdirməyə çalışıblar. Burada olan dini abidələr içərisində İslam'a aid olan müsəlman deməli Müslüman dininə aid olan məscidlərin bərpası istiqamətində işlər gedir. O cümlədən Qafqaz Albaniyasına aid olan dini məbədlərə Alban Udi icmasının səfərləri təşkil olunur və həmin kilsələrin də bərpası istiqamətində addımlar atılmaqdadır. Müvafiq dövlət qurumları bu işləri həyata keçirir və əminəm ki, bu işlər yaxın müddətlər ərzində bütövlükdə işğaldan azad olunmuş ərazilərdə aparılan Abadlıq quruculuq işləri proqramı çərçivəsində tam şəkildə həll ediləcəkdir. Mübariz Qurbanlı onu da bildirib ki, artıq Azərbaycan vətəndaşlarının xaricdəki terrorçu qruplara qoşulanlar demək olar ki, yoxdur. Son zamanlar belə hallar qeydə alınmayıb. Əvvəl qeydə alınanlar olubdur və bunun qarşısı hüquq mühafizə orqanlarının apardığı profilaktik işlər, o cümlədən də ideoloji təbliğat işləri, o cümlədən bizim mətbuatımızın burada apardığı izahat işlərində xüsusi qeyd eləmək istəyirəm. Bunların qarşısını alınmaqda mühüm rol oynayıbdır. Əvvəllər gedən, deməli, xaricə gedən bu cür terrorçu qruplara qoşulan adamların ailə üzvləridir. Onların bir qismi qaytarılıb, gətirilibdir. Təbii ki, orada uşaqlar və qadınlar da vardır. Bununla bağlı məxsusi bir reabilitasiya mərkəzi yaradılıbdır. Bu reabilitasiya mərkəzində dini qurumlar üçün dövlət komitəsinin işçiləri də burada həmin, deməli, geriyə qaytarılmış ailələrlə dini sahədə işlərin aparılması, izahat işlərinin aparılmasında iştirak edirlər. Komitə sədri onu da qeyd edib ki, məscidlərdə pandemiya qaydalarına əməl edilməsi ilə bağlı monitorinqlərə başlanılıb. Ölkədə dini konvensiyalarla birlikdə ibadətlərin yerinə yetirilməsinə şərait yaradılmasında köməklik göstərilir.